Dalga TV-də çox fərqli, səmimi və dolu bir gün ortası. Gün ortası Zümrüdlə Dalga TV-də. Həftə içi 5 gün, saat 12-də. Nadir, sən indi bizdən belə şey istəyirsən ki, mən heç bilmirəm, mən bilmirəm sənə nə cavab verim. Nə deyirsiniz deyin, amma xahiş edirəm, özünüzü mənim yerimə qoyun. Biz özümüzü sənin yerimə qoyuruq, amma bizim öz vəziyyətimizdə qarışıqdır. Mən nə istəsəz eləyərəm sizin üçün. Təki hər şey yaxşı olsun. Mən başqa bilmirəm, nə inəmək olar. Nadir, yaxşı, sakitləş. Nadir, sən də bizi başa düş. Biz bu uşağı nə qədər gözləmişik, bilirsən. Sən bizə biraz vaxt ver, biraz fikirləşməliyik. Biz indi sənə elə belə cavab verə bilməliyik. Biraz vaxt lazımdır. Ayrılmaq istəyirsən? Yox, bu ayrılmaq demək deyil. Sadəcə olaraq oturub, fikirləşib, qərar vermək deməkdir. İlkin, mən uşaq deyiləm. Ara vermənin nə olduğunu mən çox yaxşı bilirəm. Sənin bu elədiyin ayrılığın acısını yumşaltmaq deməkdir. And olsun ki, mən səni sevirəm. And olsun ki, mənim sənə olan sevgim bu vaxt ərzində əskilməyəcək. Amma nə eləmək olar, bizə vaxt lazımdır. Fikirləşmək üçün, düzgün qərar vermək üçün vaxt lazımdır. Bəs mən neyəcəm? Sən də fikirləş. Əgər mənə etibar eləsən, hər şey əvvəlkindən daha yaxşı olacaq. Yox, əgər etibar eləməsən, etibar olmayan yerdə bizim münasibətimizin gələcəyi görünmür.
iş təklifi? Hardan? Portugaliyadan. Bax, mən... Biz... Tanış olmadan əvvəl... Onların şirkətində qeydiyyatdan keçmişəm. Dünənləri isə görüntülü intervyu aldılar. Deyəsən, razı qalıblar. Dedilər ki, gəl başda. Yox, elə demədilər, amma dediklərindən elə başa düşdüm ki, bu yaxınlarda əlaqə saxlayacaqlar. Nəsə sevinmədin, deyəsən. Nə bilim. Bəs bizim buradakı həyatımız necə olacaq? Mənim dərslərim necə olacaq? Oğuz, bax, özün dedin ki, məndən tanış olmamışdan qabaq qeydiyyatdan keçmisən. Düzdür. Sənin o vaxtki halından indiki halın arasında fərq var axı. Var. Var, çünki həyatımda sən varsan. Amma bu demək deyil ki, həyat qarşımıza çıxardan fürsəti dəyərləndirməməliyik. Nə bilir? Həm də ki, hələ dəqiq bir şey yoxdur, sadəcə olaraq. Dedim ki, biləsən, bax, Bahar, söz verəm. Getməli olsaq, təhsilini qaldığın yerindən davam edəcəksən. Həm də ki, hələ dəqiq işini bilinmir. Sadəcə olaraq dedim ki, biləsən. Başına hərəkət edirsən ki. Neyim hayatda? Başqa əlacım yox idi. Dedim ki, Çingizdən əl çəksinlər. O da dedi ki, artıq iş işdən keçib, başa düşürsə. Mən də bilmirəm, neyim. Bəlkə dedi o Çingiz onların əllərindədir. Mən bilmirəm hayatda, qurban olun, nə olur, kömək elə mənə. Sakit ol, sakit ol. Əlbəttə kömək eləyəcəm. Mən... Razı olmaram ki, mənim ailəmə ziyan dəysin. Qurban ol. Kömək elə. Sən sakit ol, özünə əl al. Biz indi fikirləşərik, nəyəcəyik? Bu xeyrinlə şərin mübarizəsi kimidir? Xeyr işıqdır, şər qaranlıq. Xeyr gündüzdür, şər gecə. İndi hər şeydə Cəfər üstün görünür. Amma hər gecənin bir gündüzü var. Elə deyil. Fikirlənəmə. Fikirləşsən. Nadirin dediklərini fikirləşirəm. Bilmirəm neyiniyim, Rəşid, bilmirəm. Qalmışam belə.
rahatsan. Necə olmayayım Ləman? Necə olacağını bilməmək adamın beynini çürüdür. İkimiz də gözləmirdik ona görə. Gözləmirdik. Ləmana deyəndə də razılaşmamışdı. Nəyə də bizə təklif elədi. Amma dözməliyi. Başqa əlacımız yoxdur. Amma bir tərəfdən də fikirləşirəm ki, əgər razı olmasalar. Ləman razı idi axı. Sadəcə uyğunluq olmamışdı. Sən bilmirsən, bəs Ləman evdən getmişdi buna görə. Əsas sonradan elə deyildi də. Sən ama Ulubaya yaman həvəsdi səni. Həvəsdi deyiləm, amma qardaşımdır da. Onlardan küsməyə haqqım yoxdur. Qəribədir Ləman. Uşağın ölüm ayağındadır. Ona kömək eləmək istəməyən qardaşından isə küsə bilmirsən. Ona başa düşməkdən başqa yolun yoxdur. Bilirsən bu nə qədər ağırdır Ləman. İndi bu vəziyyətində ona kömək eləmək istəmək normal bir şeydir. Nadir sənin qardaşın da, amma başa düş, bu da bizim balamız da axı Rəşid. Neçə vaxtı gözlədiyimiz balamız. Bilirəm. Yadındadır, mən də razı olmamışdım. Mən də qorxurdum. Bəlkə də Ofeliyadan razılaşmayacaq. O da mənim keçirdiyim istəri keçirdir. Ofeli istəmirdinsə birbaşa deyərdin. Daha vaxt istəyib cəmaata ümid verməzdin. Demirəm ki, istəmirəm Rəşid, mən belə demirəm. Amma deyirəm ki, fikirləşmək lazımdır. Axı belə qərarı elə belə vermək olmur, qorxuram mən. Uşaq elə çox körpədir. Vicdanı olan adam geç tez razılaşacaq. Hər şey yaxşı olacaq. Mən də Nadirə kömək eləmək istəyirəm. Mən başa düşürəm hər şeyi, ürəyim yanır ona, amma qorxuram. Zəhərləndi axı, hə? Bu ağzından çıxan köpük hansısa xəstəlikdən ola bilməz, ey? Nə bilim, Ayrıvan, başqa nədən ola bilər? Amma mən nə bilim, sən elə bir şey görmüşdün nə vaxtsa? Mən yox. Xəstəlik yaxınları sizsiniz? Ha, biz həkim. Necədir vəziyyət, yaxşıdır? Vəziyyəti ağırdır. Yaxşı ki, vaxtında gətmirsiniz, yoxsa? Allah saxlayıb. Həkim, nə olub ki ola? Zəhərlənib. Daha dəqiqini mən sizə qan analizindən sonra deyəcəyim. Zəhərlənib başa düşdüyü, amma nədən zəhərlənib? Qidadan zəhərlənib, yoxsa başqa bir şeydən zəhərlənib? Qida zəhərlənməsi deyil. Dediyim kimi, analizlərə cavabı çıxmadan bir söz deyə bilmərəm. Nədən zəhərləndi bu? Nəsə yedi, bəlkə siz görmədiniz, bəlkə gördünüz, bilmirəm. Bir söz dedə. Deyirəm, Ayrıvan, bəlkə kimsə qəsdən eləyib.
şey yerindedir. Söz adamı okşuyorsun. Görün bugün neyle beni hösteden çıkartacaksın? Bak hele böyle edilsen ki adam senin derdini... Ya şıkkutar görüm sen olayı. Ne diyeceksen deyin lan görün. Huma eve gelmeyip nice aranım ondan başa düşürsen beni. Hadi senden söz soruşanda bilmeliydim ne diyeceksen. Bilmeliydim ki o nadir üstten danışacaksan. Peki uşağın nesi olup? Ay kız ne olacak? O kız bu evden otel kimi istifadə edir. İstediği vaxt gəlir, istediği vaxt gedir. Hələ bir dərdini də çəkməliyik. Ev yoxdur, ev yoxdur. O bu evə gələr, mən onu evdən bayıra bıraxmayacağım. Onda dərdimiz də olmaz. Bura ne yüzden gelmişsin? Neyi niye elədiyimi soruşmayın. Bilmeli olduğunuz vacib bir şey var. Onu diyeceğim. Senin sözlerin bana maraqlı değil. Oğlunuzun evlenme istediği kadın ona etibar eləmir. Bu da maraqlı değil. Mən ilkinə görə yox. Tomris'in olan şəxsi söhbətimə görə buradayım. O oğlunuza ne eləmək istədiyini bilməlisiniz. Lay lay dedim yatasan, kızıl gülə batasan. Lay lay balam ay lay lay. Şirin yuhu tapasan. Şşşşş. Vay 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 vay. Neyneyeceğim ah.
bugün möhkəm döyünürsən. Kim ağlattı səni könül? Biraz məyus görünürsən, hər kəs üçün ağlama gün. Bugün möhkəm döyünürsən, kim ağlattı səni könül? Biraz məyus görünürsən, hər kəs üçün. Şimdi vəziyyətin elə də ağırdır. Mədəndən zəhəri təmizləyir, amma qanında hələ də qalır. Onu gözləməkdən başqa bir çarəmiz yoxdur. Bilirsən, amma əslində Səmi, burada bu vəziyyətdə olmağında mən özümdən başqa heç kimi günahkar bilmirəm. Ağlama, könül ağlatma. İndi bir də bu olanlardan sonra sən oyanmasan, işlər çevirirsən yenə. Ne iş çevirəcəm? Dərdim qutarır be ya. Bir yandan sevgilim, bir yandan bacım. Boş açma anda. Nə olub yenə? Day nə olacaq? Eşitdiklərim düzdür. Tomris sənə evliyim qavrası imzalamaq istəyir. Deməli düzdür. Ana sən qarışma. Necə yəni qarışma? Bir qız ki, sənə güvənmir, sən ona necə evlənə bilərsən? Bilmədiyin şeylər var. Nədir o bilmədiyim şey? Heç lazım olsaydı deyərdim də. Sənə nə lazımdı onu deyim sənə. Sən o qızdan ayrılmalısan. İstəmirəm də o ilə evlənəsən. Lazım olan şeyi mən də sənə deyim. Bu məsələyə qarışma. Mən uşaq deyiləm. Onu çox gözləyəcək səni. Üzürlü say, Bahar, çünki bu dəfə üzürlü səbəblərim var. Nə səbəblər? Əyləş. Hər şeyi danışacağım. Yadında da şirkət demişdim ha sənə. Alındı. Gedirik.
təcili danışmalıyıq. Mən bir qərar vermişəm. Nə qərardı ki öyle? Səni oğlumun həyatında istəmirəm. Nə edirsən elə, çıx oğlumun həyatından. Gördün də xəbərlərdə. Teatrı göstərirdilər. Gördüm, Rəşid, gördüm. Deyirəm, heyf ki, çəkiliş vaxtı biz orada ola bilmədik. Heç məncə bu saat nə sən, nə də mən teatr haqqında danışmaq istəmirik, hə? Bilirəm, amma belə susub oturmaq da olmuyor. Susmayaq. Gəl, əsas mövzumuzdan danışaq. Nə danışacaq? Dedi ki, fikirləşərik də. Mən fikirləşdim. Nadir gilə özüm deyə bilmərəm. Sən desən yaxşı olar. De ki, biz razı deyilik. Zəhərlənmə? Necə ola bilər? Kim elə? Deyən. Su gətirin də Züleyxa xanım. Təzliqə olunur. Sən necə ifritə insansın? Sən necə hər şeyi həmişə alt üst edirsən?
Dalga TV'de çok farklı, samimi ve dolu bir gün ortası. Gün ortası Zümrüt'lə Dalga TV'de. Hafta içi 5 gün saat 12'de. Al, ver içsin, hatasını bizden çeksin. Götür, götür iç. Boğulurum. Bir dakika diye hava üzüm. Havay. Kolum, kolum tutulur Havay. Senden çıkmayan iş, ne acaba ne kömeğe girsin? Elədim ki, yıxılıb burada qalmayasan. Uşağı da ya, uyattım. Vay, söyledim mi? Sağ sağ ol. Gidiyorsun. Ben hayatım altı istemem. Bak, özün eləyirsən her şeyi. İmkan ver, nə istəyir eləsin də. Sən istəməsən, heç nə eləməz. Tut, tut. Bütün hayatım altı istəyirəm. Ben gelin uşağın yanına. Allah bilir kuran suyu getir be. Yürüdüm.